Qlobal istiləşmənin ölkənin şirin su ehtiyatlarının azalmasına təsiri böyükdür. Mütəxəssislər deyir ki, artıq Azərbaycanda da müəyyən qədər su ehtiyatlarının azalması müşahidə edilir. Nəzərə alsaq ki, Azərbaycan iqlim dəyişməsinin təsirinə məruz qalan ölkələr siyahısında ön sıralardadır. Onda görərik ki, şirin su ehtiyatları 1960-1990-cı illərdə 10 kub metrə yaxın idisə, son illərdə bu rəqəm azalaraq 9 kub metrə düşüb. Bir sözlə, 90-cı illərdə mütəxəssislərin verdiyi prognoz artıq özünü doğruldur. Quraq ərazilərdə yağıntının miqdarı bir az azalacaq, buxarlanmanın miqdarı isə çoxalacaqdır. Əksinə, rütubətli ərazilərdə yağıntı çoxalacaq, buxarlanma azalacaq. Hər iki zona üçün bu arzu olunmayan bir haldır. Ölkədə su varma üçün istifadə edilən suyun 50%-ə qədəri itkiyə gedir. Azərbaycanda su mənbələrindən 12 milyard kub metr su götürülür ki, onun 8 milyardı istehlakçılara verilir. 4 milyardı isə texniki problemlərlə əlaqədar yolda, su kanallarında itir. Ölkədə suyun 30%-i daxili çaylar hesabına formalaşır. Suyun 70%-i kənardan çirklənmiş halda ölkəmizə daxil olur. Bu baxımdan mütəxəssislər suya qənaət etməyə məsləhət görürlər. Bizim irrigasiya sistemlərindən İldə təqribən 5 kub kilometr su itirilirdi. Bu 5 kub kilometr bir araz sayı deməkdir, bilirsiniz mi? Hansı ki, ölkələrin çoxsu bunun arzusundadır. Su anbarları tikilməli, onun üçün əlavə hidrostansiya da qurmaq var, elektrik stansiyası nəzərdə tuturam. Əgər mümkün deyil, sadəcə olaraq su anbarı kimi istifadə eləmək olar. Bu, çıxış yollarından biridir. Su ehtiyatlarının azalması artıq çaylarda da özünü göstərməyə başlayıb. Belə ki, çaylarda suyun səviyyəsinin azalması bu il nəzərə çarpacaq dərəcədə hiss olundu. Demək, çayın sahil zonasındakı terraslar aşağı düşdü, hətta çayın ortasında adalar əmələ gəldi. Yəni, qurudu çay. Əgər belə kiməsə desəydin ki, kür quruyur, hamı deyərdi ki, bu lətifədir, danışma belə şey. Amma biz öz gözümüzlə gördük ki, kürün suyu nə qədər azalmışdır. Özü də belə bir anlayış var, ekoloji axım deyirlər. Artıq oradakı bir aləm məhv olur. Ekspertlər deyir ki, hazırda bir sıra ölkələrdə su qıtlığı yaşanır. Onların sözlərinə görə gələcəkdə də bu problem davam edəcək. Hazırda isə dünya üzrə 3 milyard insan su qıtlığından əziyyət çəkir.